İşğaldan azad olunmuş torpaqlarımızda xidmətdə olan əskərlərimizdən xoş bir görüntü gəlib bizə. Döyüş meydanında öz sözünü deyən Azərbaycan əskəri hazırda Qarabağ torpaqlarında vətənimizin keşiyindədir və hər gün onlarla pozitiv görüntülər alırıq. İndi isə Qarabağda erməni pianosunda ifa olunan Sarı gəlini eşidəcəyik və əskərlərimizin bizə salamı var. Fürsətdən istifadə edib ilk olaraq mən onlara salam əskər deyirəm. Qarabağdan, Xocavənddən Xəzər televiziyasına, Xəzər xəbər ailəsinə, xüsusi olaraq birinci studiya üçün öz əskərlərimiz, əskər qardaşlarımızın salamı var. Salam, salam. Da sarı gəlini ifa edəcək qardaşımız.